pandemiyadan əvvəl idi səhv eləmirəmsə, pandemiyaya yaxın olan vaxt idi, ev almışdım. Çox sağ olun, Allah hər kəsə arzusunda olanlara qismət eləsin. Biraz məbləğ yüksək idi. Təbii ki, mən həm işləyirdim, həm də baxdım ki, bu ilə çatdıra bilməyəcəm, yəni tək canımla. Ona görə belə bir sex açdım. Mən onsuz da mənim əl işlərim, yəni bilənlər, uşaqlarımı şey aparmışdım, Halloween party var idi. Ona görə oradan gec gəldiyimə görə, yoxsa mənə Aysel biraz tez desəydi, mütləq hazırlayıb gətirəcəkdim. İnşallah gələn verilişə. Köşəlmə istəmirik, yaba. Beləcə, onu həllətdiniz qazancla. Hə, o sex açdım. Mən özüm də orada iştirak edirdim. Deyim ki, işçilər filan, mən özüm də iştirak edirdim. Özünüzün daha yaxşıdır iştirak edirmək. Səhvəsini açdım oranı, işlətdim. Ta ki, kreditim bitənə qədər. Kredit bitəndən sonra vanilin iyini hiss eləmək istəmədim. Həyatımız kreditlə bağlıdır. Bəli, bəli.